şəhid ailələrinə 11 mini veriblər, sərəncam veri fərmanı verib, bildim. Ona görə yığışmışıq ki, pulumuzu versin. Biz başqa məqsədə bura yığışmamışıq. Ancaq o məqsədə. Versin 11 minimizi, çıxan pulumuzu, çıxar gedək. Bir yandan o burası bir deputat gəlirdi ki, siz öyrədib bura yığıblar. Kim öyrədi? Siz öyrədib yığmışsınız da bizi bura. Fərmanı icra edin, yığılmayaq bura. Hədə Rəcəbli deyildi da. Fərmanı verənin icrasının yerinə yetirin, bura yığılmayaq. Hamı geçsin, otursun evdə. O pulu necə yiyirsiniz siz? Yeni kimi yalmıyor. Yeni kimi yığılmıyor. Sizə niyə problem yaradılar? Nə deyə problem yaradılar? Birinə yazıblar ki, düşür sənə. Alma hüququn var. Sonra onu pozurlar. Deyirlər ki, yoxdur. O mənəm, bax, o mənəm. Bax, buyurun, bu daha. Yoldaşım özü də hərbiçidir, çox faciəli şəkildə də şəhid olub. Mən getdim ki, bu 25 ildə heç nə almamışam. Getdim, dövlət prezidentin fərmanıdır. Fərman da bir mənalıdır, hamıya düşməlidir. Polis də şəhiddir, hamı torpaq üçün gedir. Mənə çatmır o, kim könüllüdür, kim polisdir, kim hərbiçidir. Bütün anaların gözü yaşlıdır. Gedin, hamımızın şəraitini yoxlayın. Heç kim varlı deyil. Heç kim. Hamı kasıb təbəqəlidir. İndi verifdir, prezidentin fərmanıdır, bu ödənməlidir. Mənə belə bir... Sizə kimdə problem yaradır? Hansı qurum sizə problem yaradır vermək istəmir? Verməyə bilmirəm, amma mənə elə gəlir ki, sosial əmək bilmirəm. Mən ən çox sosial əmək lazım edəcəm, bilmirəm. Gəldilər mi? Buraya validə, buraya validə, buraya validə, validə, buraya və validə. Buraya və validə, buraya və validə. Keçmir, bəlkə keçir. Onlar. Onlar bunlara əmr veriblər. Allah. Cəmadı qoyun yerinə qoyun. Bunları təşrib orduyu bu. Gəl Məhəmməd aşağıdan keçir. Bu de burdan. Gəl bura. İbadov Sami. Gəl, icazə verin. Biz bir yerdə, o birilərdə çağırın da. Mən icazə verin. İcazə verin. Kimin keçəncə baxdı, gəl. Sizin icazə verin. Keçən də deyirəm. Sadəcə çəkirsən, mən gəlmişəm buralarda. Xanım. Mən də gəlmişəm. Bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə, bir dəqiqə. Bir dəqiqə, bir dəqiqə.